Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. 9-cu sinif buraxılış imtahanına hazırlıq məqsədi ilə 15 açıq sualdan ibarət. Sualları az sayda qoydum ki, sizi yormasın. İbarət sınav imtahanı hazırladım. Sualların hər birisi dövlət imtahan mərkəzi materiallarından seçildi. Sadə və normal suallardır, yəni. Sualları ilk öncə qeydə alın, videonu dayandırın, izahlara baxmayın. Birinci, mən sualları təqdim edəcəyim. Və dəftərdə həll edin. Ondan sonra videoya baxıb düzgün cavablarınızı yoxlayın. Hətta evdə valideynlərinizə məlumat verin bu barədə və bilmədiklərinizi də öyrənin. Buyurun, birinci sual. Üçüncü sual. Dördüncü sual. Hətta bu il 11-cilərdə belə bir sual iştirak etdi buraxılış imtihanında, amma proqram olaraq 7-ci sinif sayılır. Bu sual da maraqlıdır. Bu sualı gerək koordinat sistemində uşaqları yerinə yetirəsiniz. Yəni koordinat sistemində nöqtələri qursanız, bu üç bucağı qursanız biləcəksiniz. Maraqlı sualdır. İhtimal nəzəriyyəsi bilirik ki, buraxılış imtihanında bir dənə iştirak eləyəcək. Buyurun. Sualları qeydə aldınız. İndi videonu bağlayın. Gedin sualları çalışın. Ondan sonra yenə qaldığınız yerdən davam edib ardına baxarsınız. İndi biz isə izahlardan uşaqlar keçək. Birinci sual. Biz bilirik ki, kubu ümumiyyətlə ibtidaidən tanıyırıq və yan səthinin sahəsi deyəndə onun yan üzlərinin sahələri cəmi nəzərdə tutulur və onun 4 dənə yan üzü var və hər bir üzü kvadratdır və sahələri bərabərdir. Ona görə biz 80-i 4-ə bölürük, bərabərdir 20 uşaqlar. Onun bir üzünün sahəsini tapırıq. Burada yazırıq. Bir üzünün sahəsi. Və tam səthinin tam səthi deyəndə artıq onun bütün üzlərinin sahələri sahələrinin cəmi nəzərdə tutulur. Əgər onun bir üzünün sahəsi 20-dirsə uşaqlar, hətta bunu S tam olaraq qeyd edirlər. Bir üzünün sahəsi 20-dirsə, onda onun tam olaraq 6 üzü var deyə 20 vur 6 bərabərdir 120 doğru cavabdır. Hətta kvadrat metrdə yanında yazılmalıdır. Hesablamadır 8-ci sinif proqraması. Təbii ki, biz birinci kəsrin sürətini hesablamalıyıq, kvadratı tapmalıyıq və biz bilirik ki, 3 kök altında 2-nin kvadratı, yəni kvadrat həm 3-ə, həm kökdə 2-yə aiddir. Yəni 3-ün kvadratı 9, kökdə 2-nin kvadratı kvadrat kökü aparır. 2, 9-dur, 2, 18, minus 3. Məxrəcində kvadrat kökü aparır və 1 böl 3 qalır. Bərabərdir, sürətində 18 çıx, 3, 15, məxrəcində 3-də 1, bu nə deməkdir? 15 böl 3-də 1 deməkdir. 15 böl 3-də 1, 15 vur 3-də 1-in tərsi, yəni 1-də 3, yəni 3, 15 vur 3, cavab 45. A-nın hansı qiyməti ifadənin mənası yoxdur? Məxrəc 0-a çevriləndə biz bilirik ki, mənası yoxdur. Yəni, 0-a bölmə yoxdur əziyyətdə. Onun məxrəcindəki ifadənin 0-a bərabər edərək, biz 0 çıx 4, mənfi 4. Bu cavabdır. Sürətindəki ifadə önəm daşımadı. Əsas onun məxrəci 0 olmasın gərək, 0-a çevrilməsin. Burada ilk öncə birinci mötərizəni vurub açmaq lazımdır, vurmanın paylama qanununa görə. Yəni, y üzəri 3-də 2-ni y üzəri 3-də 1-ə vuraq. Qüvvətləri vurarkən qüvvətin əsası olduğu kimi qalır, qüvvət üzləri toplanılır. Yəni, 3-də 2, qoy bunu mən əlli yolu ilə göstərim uşaqlar. Çünki bəlkə də bu bizə asan gələ bilər, amma kiməsə cədin gələ bilər. Belə vurmanın paylama qanununa görə mötərizənin qarşısında duran ifadəni mötərizə daxilində olan hər bir həddə ayrı-ayrılıqda vururuq.
De bunu buna vuranda ne alınır? Şuralar kuvvetlere vurarken Y'in esası kalır üstlerine olur. Toplanır. 3'te 2 üstte kalır. 3'te 1 üstte 3 gelir. 3'te 3 gelir. Oysa 1 gelir. 1'i yazım olarak hatta. Burada da Y kalır. 3'te 2 ile menfi 3'te 2 ile topluyor. Orada bilirsiniz ki 0 alınır. 3'te 2 ile menfi 3'te 2. Çünkü islah olunur toplayanda. Ve kalır Y üzeri 1 Y. Y üzeri 0 da 1 de. Herkes onu bilir ki istenilen ifadenin 0. derecenin kuvveti 1 de. Ve netice Y plus 1 de. Ve Y'in kıymeti 7 bize verilip ona göre biz burada Y'in yerine 7 yazırız. Ve 7 üstü gel 1 cevap 8. Çokadının buruklarından biri olması için bunun sıfırı bunun da sıfırıdır. Sıfırıdır. Biz neyini inşallah? Bunu sıfıra beraber eliyoruz. Bunlar ayrı ayrılıkta sıfıra beraber eliyoruz. Ayrıca sıfıra beraber eliyoruz. Çünkü onun sıfırı ile onun da sıfırıdır. Eğer onun vurgudursa. De bunu hallederiz. A plus 3 beraber de 0. A beraber de 0. Çık 3. A beraberdir. Menfi 3. Sonra burada A harfinin yerine menfi 3'ü koyup M harfinin kıymetini taparak. Menfi 3'ün kvadratı 9. Burada da A'nın yerine 13'ün de attım sağa. Müsbet 12 kimi koy yazmalı. Ondan sonra 9 çık 3M üstte gel 15. Bildiniz de niye? Çünkü 3 vuruldu. M plus B, M minus 5 ifadesinde her birine. M 5. Orada menfi 3, menfi 5'e müsbet 15. İşarelere de dikkat edin. Ve olur menfi 3M kalır sol tarafta. 9 üstte 15, 24 değil. 24 de sağa geçer. Eksi işareyle yani 12 çık 24 gibi. O da olur menfi 12. Ve M de beraber de menfi 12 bölü menfi 3 olur müsbet 4. Hesaplamada. Tabii ki birinci kesirin suretini hesaplamak lazımdır. Orada bölmeler var. Birinci bölmeleri eleme lazımdır. Sonra onları toplamaya lazımdır. 5 tam 12'ni 4'e bölmek. 4, 5. sınıf programası da. Yani 5'i 4'e 1 defa 12 4'e 3 defa. Yani 1 tam 10'da 3. Üste gel. Bes 3'ü 30'a bölene ne çekilir? 0 tam 10'da 1. Ve mehrecinde de çıkmanı yerine getirsek 1'den 2'de 1 çıkanda yani 2'de 2'den 2'de 1 çıkanda kalır 2'de 1 indi beraber. 1 tam 10'da 3 ise 0 tam 10'da 1 olur. 1 tam 10'da 4 mehrecinde de 2'de 1 var. Yine ne ineri? 1 tam 10'da 4'ü 2'de 1'e mertebe mertebe bölmeyeyim nöktel bölmeyle bölürüm. Yani kesir hattını nöktel bölmeyle əvəz edirik problem yoktu. 1 tam 10'da 4 kalır bölme vurmaya çevrilir. 2'de 1'in tersi 2 olur ve cevap 2 tam 10'da 8 alınır. Hattı berabersizliği tabii ki bu 3 müterze dahilinde olan her birine hem buna hem buna vurulmalıdır. Düzdür şu alan müterze karşı. 3'ü 1'e vurdum. 3, 3'ü x'a vurdum. 3x. Burada da menfi var ve menfi menfiye müsbet olur bilirsiniz. Çık 2 üstte gel x. Müterze karşı menfi z içerideki işareler her birisi eksine değiştiriyoruz işaresini. Burada okşar toplamların islahı menfi 3x üstte gel x. Yani bunlar ilir menfi 2x. Küçüktür veya beraber de 2 kalır. Bu 2 de sağa geçir. Bu 3 de sağa geçir. Yani olur 2 plus 2 menfi 2 sağa geçende müsbet 2. Müsbet 3 sağa geçende menfi 3. Ve ne alınır? Menfi 2 küçüktür veya beraberdir 1. X büyüktür veya beraberdir 1 böl menfi 2. İşare bildirdi niye döndü? Çünkü x'in emsalı menfidir. Berabersizliği orada. Tarafı mənfədə də vurduq da və ya böldük də işarə dəyişməlidir. Və cavab belə qeyd olunmalıdır. Mənfi 1 böl 2 müsbət sonsuzluq bu şəkildə qeyd olunmalıdır. Burada dediyim kimi koordinat sistemində nöqtələr qurulsa yaxşıdır. Və A nöqtəsi mənfi 8, 0. Təbii ki, mənfi 8, 0, 3, 4, 5, 6, 7, 8 oldu. Mənfi 8, 0 düz, yəni apsis oxu üzərindədir. Orizontal 0'dır deyə. 0, 4, 1, 2, 3, 4, Y oxu üzərindədir B nöqtəsi. Qaldı 0, 0, təbii ki, o da koordinat başlanğıcıdır və buradır. O hərfi. İndi gəlin, biz o nöqtələri birləşdirək və orada bir dənə 3 bıçağı alınır. Fikir verin. Və orada 3 bıçağı alınır. Özüdəki düz bıçağı 3 bıçağı alınır. Çünki bura düz bıçağıdır, 90 dərəcə. İndi bu 3 bıçağın aşağı qayt edir. Yəni A o görürsünüz ki 8 vahiddir. Çünki 8'e qədər yəni 8 vahid. B'yə qədər də 4 vahiddir. Ona görə bu 3 bıçağın sayısı biz necə tapırıq uşaqlar? Düz bıçaqlı 3 bıçağın sayısı katetlər hasilinin yarısıdır. Yəni katetləri görürsünüz ki 8 və 4'dir.
Yine 8 vur 4 bölü 2. O da gelir 16. Kvadratın perimetri bilir 2 p beraber de 4 adı. Yani ibtidaiden bunu bilir. Hatta bu il bırakılış imtihanı 11. sınıflarda da iştirak etti. 24'ü 4'e bölürüyor. Onun tarafını tapırık 6. Ve kvadratın sahesini yeniden ibtidaiden bilir 2 a kvadrattır. Yani 6'nın kvadratı cevap 36. Qonşu bucaqlar, biz bilirik ki, qonşu bucaqların cəmi neçə dərəcədir? Uşaqlar, qonşu bucaqların cəmi 180 dərəcədir. Bunu hər kəs bilir. Bunu yazdıq və alfanı yerinə 3 betə qoyuruq. Niyə? Çünki o bizə verilib, alfa 3 betə olarsa verilib. Ona görə biz, bax, bu qaydada alfanı yerinə nə yazırıq? 3 betə yazırıq. 4 beta beraber de 3 beta üstü gel beta olur. 4 beta beraber de 180 derece. 180 dereceni 4'e bölürüz. Beta beraber de 45 derece. Ama alfanı da tapmak lazımdı. Alfa 3 betadır. Ona göre biz 3'ü vururuz betanın kıymetine. Yani 45 dereceye. O ise 135 derece olur alfanın kıymeti. İndi bize deyir alfa çık betanı tapın. Tapak problem yok da. Alfa çıx betta bərabərdir 135 dərəcə minus 45 dərəcə. O isə artıq 90 dərəcə olur. Cavab 90. Bu tənasib məsələdir. Yəni 3 ton yük daşımaq üçün 14 yük avtomobili lazımdır. 3 qarşı 14 yük maşını 3 ton yəni daşımaq. Şimdi hərəsi 3 ton daşıyırsa 14 maşın lazımdır. Ama yükün miqdarı artır. Fikir verin. Yəni hərəsi 5 ton, 4'te 1 ton daşıyırsa neçə maşın lazım olar? Tabii ki maşınların sayı azalar. Çünkü artık onlar yükü çok götürürler. Ona göre maşınların sayı azalar. Yəni bu ters mütənasibliyidir. Yəni siz bilirsiniz ki ters mütənasibliyidir. Üzbəyüz vurulmalıdır. Üzbəyüz vurulmalıdır. Ne deyim? Çünkü tonun miqdarı artır. Maşınların sayı azalır. Ona göre 5 tam 4'te 1 x beraberdir 3 vur 14 42 x beraberdir 42 böl 5 tam 4'te 1 10'si düzgün olmayan kesre çevrende 4'te 21'dir bilirsiniz. 42 vur 21'de 4 o ise 2 vur 4 cevap 8. Burada bilirsiniz ki B bucağı daxili bucağıdır tepesi çevrenin üzerindedir ve o uygun merkezi bucağdan 2 dəfə azdır. Yəni ki, B bucağı olur 130 dərəcə böl 2. Çünki yenə deyirəm, daxili bucaq ona uyğun mərkəzi bucaqdan 2 dəfə azdır və 65 dərəcə olur. Buraya yazırıq 65 dərəcə. Sonra həndəsənin əsas anlayışlarında uşaqlar belə bir qayda var. Hər halda müəllimlər də keçibsə, bu A-dır, bu B-dir, bu C-dirsə, bu qaydanı yazıram. Bura X-dirsə, belə bir qayda doğrudur. X bərabərdir A üstəgəl B üstəgəl C. Bu qayda doğrudur. Onu ki, biz həmin qaydanı istifadə eləyəcək uşaqlar burada. Yəni ki, bu, üstə bu, üstə bu, bərabərdir bu. Bu belə bir. Alfa üstə 65 dərəcə, üstə 40 dərəcə bərabərdir. 130 dərəcə. O da olur 105 dərəcə və 130 dərəcə, 105 dərəcəyə çıxırıq. Cavab olur 25 dərəcə. Cavab 25. Ədədi silsilə, bilirsiniz, burada cəm düsturu lazımdır. Yəni, siz 9-cu sınıf dərsliyindən belə bir qayda tanıyırsınız. A1 üstə gəl AN böl 2 vur N. Yəni, bu düsturdur. Əgər orada ilk 8 həddin cəmi deyirsə, deməli, S8-i bizdən tələb edir. Cəm, yəni S. S8, bu düsturda N hərfinin yerinə N hərfi, nə qədər N var? Burada indeks də var, burada indeks də var, burada da bu var. Nə qədər nə varsa, hamısının yerinə 8 yazırıq uşaqlar. Olur, A1 üstə qal, A8 böl 2 vur 8. A1 məlum, A8 məlum, qiymətləri yuxarıda verilib. A1-in yerinə mənfi 2, A8-in yerinə 19 qoydum, böl 2 vur 8. Bərabər. 8 və 2-ni 4 dəfə ixtisar apardım, mənfi 2 üstə 19, 17 elədi və 17-ni 4-ə vurdum, cavab 68. İsə qrafikdə bilirsiniz, düz mütənasibliyi siz gərək biləsiniz 7-ci sinifdən. Düz mütənasibliyi siz funksiyalarda keçmişsiniz ki, y bərabərdir kx şəklində olan funksiya düz mütənasibliyi adlanır. Bu arada tərs mütənasibliyi də burada qeyd edeyim əlavə sizin üçün. K bölü x şəklində olan isə tərs mütənasibliyidir. Və bizə bu lazımdır, düz mütənasibliyi. Və biz bu düsturdan istifadə edirik. Görürsünüz burada koordinatları. Bu nöqtə onun üzərindədir. Yəni bu nöqtənin koordinatları 2, 4 nöqtəsidir.
Yani biz bilirdik de normalde bu x'tı, bu y'tı. Ondan sonra həmin nöqtənin koordinatlarını bu düsturda yerine koyuruq uşaqlar. İndi burada y'ın yerine 4 koyuruq. Görürsünüz y oxumda 4'dür. 4 koyuruq, x'ın yerine 2 koyuruq ve k'ını tapırıq. 4 beraberdir k vur 2, k da beraberdir 4 bölü 2, k da beraberdir 2. 15-ci sual. Zər məsələlərində bilirsiniz ki, deyək ki, bir A hadisəsinin ehtimalı P hərfi ilə işarə olunur. Yəni, ehtimalın klasik tərəfinə görə qayda N böl N-dir. Yəni ki, mümkün olan hal, əlverişli halların sayını bölmək lazım. Yəni, burada, mən belə deyim, ümumi halların sayı, mən belə danışıram. Burada bir zər attıqda hamımız bilirsiniz ki, orada 6 üzü var, zərin 6 üzü var və orada 6 hal mümkündür. Bir zər atıldığında 6 hal mümkündür. 6 üzü var. 6 hal mümkündür. Ama düşen halın 3'ten büyük olan yani 3'ten büyük olan hallar hansılardır? 4, 5, 6. Yani zərin üzünde 1, 2, 3, 4, 5, 6'dır. Ama bu sualın şərtinə cevap veren uşaqlar. Şərtinə. Yani əlverişli falan deyirəm. Saçlar bəzi uşaqlara. Mən belə sevirəm demək. Şərtinə cevap veren. Şərtinə cevap veren. Yani bu sualın şərtinə cevap veren 4, 5, 6. Yani 3'den büyük olsun istəyir. Ona görə zərin üzündə 3'den büyük hallar 4, 5 və 6'dır. Neçə dənə? 3 dənə. Yani o mümkün olan halların sayı burada kəsin sürətində yazılır. 4, 5, 6, 3 dənə. Və 6 ilə 3 ixtisar olunur. 1 böl 2 qalır. Cavab da 2 də 1 uşaqları. Bu qədər. Hörmətli izləyicilərdən, yəni əziz şagirdlərdən xahiş edirəm. Əgər bir vaxtınız, imkanınız olsa, şərhlər bölməsində mütləq doğru cavabları mənimlə ilə dəqiqləşdirib yazarsınız bir zəhmətdir. Kimin vaxtı olsa, həvəsi olsa, mən onu sabitlə verərəm. Bəlkə kimsə oradan yoxlasa, yoxlamaq istəyər. Bu qədər. Şərhlər bölməsində öz fikirlərinizi yazmağı unutmayın. Hətta nəticələrinizi də yaza bilərsiniz. Yəni 15 sualdan neçəsini düz yaza bildiniz. Sağ olun uşaqlar, sizə uğurlar.